Abşeron rayonunun Mehtiyabad kəsəbəsinin Qara-Qarayev küçəsinə asfalt örtüyü çəkilir. 2 kilometr uzunluğa malik Qara-Qarayev küçəsi, Mehtiyabad, Fatmayı, Coradil və Binəqədi-Novxanı avtomobil yollarını birləşdirərək, həm yol boyu yaşayan vətəndaşların, həm də bu yoldan istifadə edənlərin əlavə məsafə qət etmədən rahat və təhlükəsiz gediş gəlişini təmin edəcək. Məhz bununla əlaqədar olaraq, rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova qəsəbənin bir sıra ərazilərinə baş çəkib. İcra başçısı əvvəlcə Qara-Qarayev küçəsi boyunca görülən işlərlə maraqlanıb. Məlumat verilib ki, Prezident İlham Əliyevin müvafiq sərəncamına əsasən, Mehtiyabad qəsəbəsində sakinlərin gediş-gəlişinin yaxşılaşdırılması məqsədi ilə Qara-Qarayev, Cəfər Cabbarlı, Əhməd Cavad və Çingiz Mustafayev küçələri Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən əsaslı təmir olunur. İradə Gülməmmədova Qara-Qarayev küçəsində görülən işlərlə ətraflı tanış olduqdan sonra yolun təmirinin keyfiyyətli aparılmasına dair bir sıra tapşırıqlar verib. Daha sonra İradə Gülməmmədova adı çəkilən küçədə sakinləri də görüşüb, onların narahat edən məsələlərlə yerində tanış olub. Sakinləri dinləyən rayon rəhbəri mövcud problemləri araşdırılaraq aradan qaldırılması üçün aidiyyatı üzrə tapşırıqlar verib. Sözü gedən küçə Mehtiyabad qəsəbəsinin əsas mərkəzi yollarından biri hesab olunur. Uzun müddət əsaslı şəkildə təmir edilmədən istifadə olunan küçənin yol yatağı və örtüyü deformasiyaya uğrayıb, çalalar və çökmələr əmələ gəlib. Bu isə avtonəqliyyat vasitələrinin hərəkətini çətinləşdirməklə ərazidə nəqliyyat axınına mənfi təsir göstərib. Bundan başqa, küçənin səki hissələrinin də sıradan çıxması piyadaların yolun kənarı ilə rahat və təhlükəsiz hərəkətinə maneə yaradıb. Hazırda sadalanan problemlərin aradan qaldırılması istiqamətində agentlik təxirə salınmaz tədbirləri həyata keçirir. Növbəti mərhələ üzrə artıq küçənin 16.000 kvadrat kilometr sahəsinə əlaqələndirici bitum səpilməklə 2 laydan ibarət və 12 sm qalınlığında asfalt beton örtüyünün döşənilməsi işləri aparılır. Bunun üçün əraziyə kifayət qədər canlı qüvvə və texnika cəlb edilib. Yaxın günlərdə küçədə təmir tikinti işlərinin yekunlaşdırılması planlaşdırılır. Bundan sonra küçə zəruri yol nişanları və üfüqi nişanlanma xətləri ilə təmin ediləcək. Qeyd edək ki, Abşeron rayonunun ərazisində avtomobil yollarının əsaslı təmiri ilə bağlı əlavə tədbirlər haqqında Azərbaycan Respublikasının Prezidentinin sərəncamına əsasən Saray, Ceyranbatan, Mehtiyabad, Qobu qəsəbələrinin və Masazır kəndinin ərazilərində ümumi uzunluğu 29,2 kilometr olan avtomobil yollarının əsaslı təmiri məqsədi ilə 19.700.000 manat ayrılıb. Sərəncama uyğun olaraq, Abşeron rayonunun Masazır kəndində ümumi uzunluğu 6.260 metr olan 6 küçə, Qobu qəsəbəsində 7.840 metr uzunluğunda 5 küçə, Ceyranbatan və Saray qəsəbələrində 5.950 metr uzunluğunda olan 3 küçə və Mehtiyabad qəsəbəsində isə ümumi uzunluğu 6.450 metr olan 4 küçə təmiri nəzərdə tutulurdu. Artıq bu çərçivədə sözü gedən qəsəbələr üzrə işlərə start verilib.